Anla salamlayıram. Bugünkü dərsimiz test toplu işidən törəmənin təsbitləri, bəzi funksiyaların törəmələri olacaq. Çalışma əllərinə baxaq. Deməli, birincidə Y bərabərdir 2 ln x plus x'in kubu. Biz bilirik ki, ln x'in törəməsi 1 bölünsün x'dir. Deməli, y'in törəməsi bərabərdir 2 vurulsun 1 bölü x plus 3 x kvadrat. Bunun qüvvət üstü qabağı gəlir, üstü 1 vaid azaldılır. 2 bölünsün x, 3 x'in kvadratı C variantı. 2-də fx bərabərdir 6 kotanges 3 x. Birinci kotanges x'in törəməsinə baxaq. Kotanges x'in törəməsi mənfi 1 bölünsün sinus kvadrat x'dir. İndi isə kotanges 3x'e baxaq. Kotanges, burada baxın, təzdən burada x'in törəməsi 1'dir deyə biz onu yazmırıq. İndi kotanges 3x'e mürəkkəb funksiya kimi baxırıq. 1 bölünsün, burada elə 3x desək 3x yazacaq. Sinus kvadrat 3x vurulsun argumentin törəməsi, 3x'in törəməsi. Bu da bizə verər, mənfi 3 bölünsün sinus kvadrat 3x. Kotanges 3x'i və bunu 6'ya vururuq. Vururuq 6'ya, bu deyilir. Mənfi 18 sinus kvadrat 3x. C variantı. 3'də yenə mürəkkəb funksiya kimi baxırıq. Fx bərabər 6 vurulsun tangis 2x. Deməli, fx bərabərdir 6 vurulsun. Tangis 2x'in törəməsi, yəni tangis 2x'in törəməsi 1 bölünsün cosinus kvadrat x'dir. Burada argumentin 2x olduğuna göre 2x yazırıq. Bir de vurulsun 2x'in törəməsi. 2x'in törəməsi 2'dir. Vurduq 6'ya ilir 12 bölünsün cosinus kvadrat 2x. 12 bölünsün cosinus kvadrat 2x. Bu da olur Y variantı. 4-də törəməni necə alırıq? Y bərabərdir kök altında 5-ci dərəcədən x üstü 4. Bunu kökdən çıxardaq. 5-də 4. Yəni bu radikalın qiyməti məxricdə yazılır. İndi x üstü n-in törəməsi qaydasına görə n qabağa gəlir, üstü 1 vaid azaldılır. Yəni 5-də 4 qabağa gəlir, x üstü 5-də 4-dən 1-i çıxıram. Bu da 5-də 4, x üstü mənfi 5-də 1 eləyir. İndi bunu yaza bilərəm 5-də 4, 1 bölünsün x üstü 5-də 1. Yəni bunu təzdən kökə salıram. X 5-ci dərəcədən. Baxırıq, belə bir cavab var mı? Var. Baxın, 5-də 4 üstü. Əgər olmasaydı, bunu irrasionaldan azad eləyərdik. A variantı. 5-də sinus 1 bölü x'in törəməsi. Deməli, sinus x'in törəməsi cosinus x'dir. Vurulsun bir de x'in törəməsi 1'dir deyə biz onu yazmırıq da. İndi, amma bizdə burada argument 1'dir, x'dir, argumentin 1 bölü x'dir. Deməli, sinus x'in törəməsi oldu cosinus, argumentin necə var elə qalır 1 bölü x, vurulsun 1 bölü x'in törəməsi. 1 bölü x'dən, əgər siz törəmə alsınız kəsrin törəməsi qaydasına görə, kəsrin törəməsini yada salaq, A'nın törəməsi B, çıxılsın A vurulsun B'nin törəməsi, məxrəcin kvadratı. Bu qaydanın törəmə alsa, bunun törəməsini alacaq 1 bölünsün x kvadrat, cosinus 1 bölünsün x. Demək, 1 bölünsün x kvadrat, cosinus 1 bölünsün x, bu deyilir D variantı. Sonra 6'da bununla oxşardı, 7'də. Biz dedik ki, ln x'in törəməsi 1 bölü x'dir. Amma burada ln x 4, ln 2 x minus 1'dir. İndi bundan törəmə alsam, 1 bölünsün 2 x minus 1 yazaram. Yəni burada x'in yerində bu durur. Təzədən 2 x minus 1'in törəməsi. Bunun törəməsi mənə... Bu fərqin törəməsidir, ayrı-ayrıdır, törəmələrin fərqidir. 2x'in törəməsi 2 verər, 1'in törəməsi 0 verər, qalar 2 bölünsün 2x minus 1. Bu deyilir B variantı.
8 onu oxşardı. 9 burada yazmışıq, onun tipində kökdən çıxardırsınız, sonra törəmə alırsınız. Ona baxaq. Fx bərabərdir 3-də 1 x kvadrat plus 5x'in kubu. Kim istəsə bunu müxtəsər vurma düsturuna görə, kublara görə açar, törəmə alar. Mən isə mürəkkəb funksiya kimi törəmə alacağım. Yenə təkrar edirəm, kuba görə açıb 3-də 1-ə vura da bilərsən, vurmaya da bilərsən, törəmə alarsan, sonra 3-də 1-ə vurarsan, qiyməti qoyub hesablayarsan. Amma mən mürəkkəb kimi alacağım, mürəkkəb funksiya kimi. 3-də 1 saxlayıram. Baxın, qüvvət üstü gəlir qabağa, çıxıldı qabağa. Funksiyanın özü necə var, elə də yazıram və üstün bir vaid azaldıram. Təkrar, möhtərzənin içindəkinin kvadratı, x kvadrat plus 5x'in törəməsi. Kvadratı deyirəm, törəməsi. Burada işlərim getdi. Qaldı x kvadrat plus 5x'in kvadratı. Bundan törəmə alıram, 2x üstə gəlinsin 5. İndi f mənfi 1-i qoyuram yerinə. Mənfi 1-in kvadratı 1. Mənfi 1-i buna vursam 5 verər kvadratı, mənfi 2, üstə gəlinsin 5. Bu ilir mənfi 4-ün kvadratı 16 vurulsun, 3, 48. D variantı. 11-ə baxaq. 11-də ondandır. Ya belə, ya da müxtəsərə görə asıb eləyə bilərsiniz. 12. Fx bərabərdir 4 kök altında x minus 3x plus 5 funksiyası verilib. Deyir fx törəmə alandan sonra 1-ə bərabər elə. Deməli, kök altı x funksiyasının törəməsin, biz əzbər bilirik ki, 1 bölünsün 2 kök altında x-dir. Yox, əzbər bilmiriksə, bunu kökdən çıxartıram 2-də 1 üstündə törəmənə yazıram. 2-də 1 qabağa gəlir, üstü 1 vaid azaldılır, azaltdım. Bu elir 2-də 1, x üstü, bundan bunu çıxanda mənfi 2-də 1 elir, bu elir 2-də 1, bunu da 1 bölünsün, x üstü 2-də 1, yəni 2-də 1 kök altında yaza bilərəm. Yəni kim əzbəri bilirsə, əzbəri bilmirsə bu formada çıxarda bilər. İndi 11-dəki misalımız bu idi, bunu burada yazım. Təkrar yazım bura, fx bərabərdir 4x minus kök altı x, 3x plus 5. Törəmə alandan sonra 1-ə bərabər eləyirəm. 11-də nə dedi bizə? 11-də deyir ki, 11-də öyrə bizim misalımız, bir deyək, 12-dir bu. Bu 12-dir. 11-ə oxşardı o bilənlə. Tənliyidir həll elə. Deməli, törəməsi 4 vurulsun, bunun törəməsi olsa 1 bölünsün 2 kök altında x, minus 3. Sabit ədədin törəməsi 0-dır. Törəmə aldıq və deyir bunu 1-ə bərabər elə. Bərabər eləyirəm 1. Bununla bunu apararam, burada 2 qalır. 2 bölünsün kök altında x bərabərdir. 3-ü keçirdirəm sağa 4. Bununla bunu ixtisar eləyirəm, burada 2 qalır. Deməli, 2 kök altında x bərabərdir 1-ə. Kök altında x bərabərdir 2-də 1-ə. X də bərabərdir 4-də 1-ə. 12-də %25 bir variantı. 13-ə baxaq. 13-də ondan da elə törəmə alırsa yerinə qoysaq, hansı bərabərlik doğru deyil. 14. Deməli, loqarifmə asasında x-in törəməsi 1 böl x elən adır. Yəni, loqarifmə əsasında x-in törəməsi 1 böl x elən üç. Bu doğrudur. Üçlü funksiyanın törəməsi 3 üstü x-in törəməsi, bəli, əvvəl özü, sonra ln 3 yazılır. Bu doğrudur. Kotangisdə mənfi olmalıydı. Bunun törəməsi doğrudur, bunun törəməsi doğrudur. Səhv olan budur, D variantı. 14-də dedik, D variantıdır. Sonra hansı doğru deyil, onu elə bilərsiniz. 16. Fx bərabərdir sinus 2x. Çıxılsın 5 qoysunuz. 3x minus 2x. Funksiyasının deyir törəməsini tap. Törəməsini alay. Deməli, birinci baxıram funksiyanın özünün törəməsi. Sinusun törəməsi. Qoysunuz. Argumentin necə var, elə də qalır. Vurulsun. Təzədən argumentin törəməsi. Çıxılsın. 5. Qoysunuz 3x-i də bu.
Birinci kosinus funksiyasının özünün, funksiyanın özünü törəmə alacağım. Kosinusun törəməsi mənfi sinusdur. Bunun qabağında müsbət olacaq. Sinus 3x, təzədən 3x'in törəməsi çıxılsın 2. 2x'in törəməsi 2'dir. Bu 2 qabağa gəlir. 2x'in törəməsi 2'dir. 2 kosinus 2x, 3x'in törəməsi 3'dir. Vurdum 5'e, üstə gəl 15, sinus 3x minus 2. Deməli 2 kosinus 2x plus 15. 2 kosinus 2x plus 15 minus 2. Bu deyilir Y variantı. On yedi deyil onun kimidir. Trigonometrik funksiyasının törəmələrini alırsıq. Burada 18'e baxaq. 18'i deyir ki, fx bərabərdir 4x'in kubu plus cosinus x minus 5 funksiyasının törəməsini al. Törəməsini alaq. 3 qabağa gəlir 12. Üstü bir vaid azaldılır. Cosinus x'in törəməsi mənfi sinus x. Sabit ədədin törəməsi də 0'dır. 12x kvadrat minus sinus x A variantı. Bu belə ondan oxşardı 20'den. Fx bərabərdir cosinus x. Funksiyanın törənməsini pi böl 4'də və pi böl 6'da münasibətlərdən hansı doğrudur? Yəni, müqayisədir burada. Deməli, törəmə alırıq birinci. Fx-dən törəmə alırım. Bunun törəməsi mənfi sinus x-dir. İndi yerinə qoyuram. Mənfi sinus pi böl 4. Sinus pi böl 4'də mənfi kökdə 2 böl 2'dir. İndi ikinci də mənfi sinus pi böl 6. Bu da sinus 30'da 186 evinde 30 verdi. 2'de 1'dir. İndi bunları müqayisə edirik. Mənfi kökdə 2 böl 2 mənfi 2'de 1. Deməli bu bizim pi böl 4'ün qiymətiydi. Bu isə pi böl 6'nın qiymətiydi. Düzdür, trigonometrik funksiya kimi də müqayisə eləmək olardı. Ya da ədəd kimi belə deyək. Baxın, məxrəzimiz eynidir. Bundan təqribən 1 tam deyək 10'da 4 çıxır. Bu isə mənfi 1'dir. Hansı kiçikdir? Bu. Deməli, pi böl 4, pi böl 4'də kiçikdir. Yəni, baxaq, pi böl 4'dən kiçikdir. Y variantı. Sonra buna baxaq, 21. 21'de deyir ki, y bərabərdir mənfi 7x plus 4 funksiyasından törəmə alsam, bunun törəməsi mənfi 7 verir, bunun törəməsi isə 0 verir. Deməli, sabit funksiya alıram. Bu funksiyanın qrafikdə absis oxundan aşağıda keçəcək. Baxın, absis oxundan aşağıda. Baxın, absis oxu burada aşağıda, burada keçəcək. A variantı. Buradan, burada y bərabərdir 3 olur. Absis oxundan yuxarıda olacaq. Baxaq, absis oxundan yuxarıda D variantı. 23-ə baxaq. Fx bərabərdir b kök altında x minus 2 və törəməsi alanımız x'in yerine 3'ü qoyub 2'ye bərabər edirəm və b'ni deyir tap. Burada b bizdə ədəddir. Ədəddir bu. Deməli f'iştirik bərabərdir. B'ni saxlayıram. Çünki ədəddir məndə. Necə ki 5'dir, 3'dir, 4'dir. Məsələn 4x'dən törəmə alıb 4'ü saxlamırsan. Bu da o formada. B'ni saxladıq. Kök altında x törəməsi 1 bölünsün 2 kök altında x minus 2'dir. Təzədən x minus 2'nin törəməsini yazıram. Bunun törəməsi onsuz da 1 verir, amma başa salmağa görə yazıram da, mürəkkəb funksiya olduğuna görə. Sonra, deməli belə deyək də, bunun törəməsi 1'dir, b bölünsün kök altında x minus 2, 2 də var burada. Deyir, törəmə aldıq. İndi törəmə alandan sonra x-in yerinə 3-ü qoyuram, 2-yə bərabər edib b-ni tapacam. B bölünsün 2, x-in yerinə 3-ü qoyuram, 3-dən 2-ni çıxıram 1 elir də, yəni 1-ə bunu vurmağa ehtiyac da yoxdur. Bərabərdir 2, b bərabərdir 4. B variantı aldım. Sonra 24 bunu oxşardı, bunun deyir törəməsini tap, 25. Y bərabərdir kök altında 2 minus 6x'in deyil törəməsini tax. Bunun törəməsi olacaq 1 bölünsün 2 kök altında 2 minus 6x. Elə bir şey içərdə təkcə x vardır. Nə var onu yazırsan. Təzədən 2 minus 6x'in törəməsi.
Bu 2 kalır yerində. Kök altında yazın. Bunun törəməsi 0'dır. Getdi. Mənfi 6x'in törəməsi mənfi 6'dır. Bunu ixtisar eləyərəm. Mənfi 3 bölünsün. Kök altında 2 minus 6x kalır. Bu mənim de 25 idi. Mənfi 3 bölünsün. 2 minus 4 də digə variantı. Sonra 26'ndandır. 27'ye baxaq. Deməli, y bərabərdir x kvadrat sin x funksiyasının düz törəməsini tap. Baxın, burada vurma göstərmir, amma əslində vurma var arada. Deməli, hansı kimi törəməsini alacağım? Birincinin törəməsi vurulsun, ikinci. Üstə gəl, birinci vurulsun, ikincinin törəməsi. X kvadratın törəməsi verir 2x, sin x. Üstə gəl, x kvadrat vurulsun, sin x'in törəməsi cosin x'dir. Burada baxıram ki, x'i çıxartmaq olar ortak buraxışımı. X'i çıxarsam 2 sin x plus x cos x. 27 deyilir. Deməli, x 2 sin x. Bu deyilir D variantı. 28 onunla eynidir. 29'a baxaq. 29'da fx bərabərdir 3 üstü x vurulsun 2 üstü ln 3 minus 2x'in kubu minus 3 f ştrikdir 2'ni tapın. Ln 3 burada ədəddir. Məsələn, ln'in biri deyidə ln 3 y bizdə burada əsası 2,7 2,7 əsasından 3'dür. Yəni, bu bizdə rəqəmdir. Necə ki, biz məsələn, deyir ki, 5x-dən törəmə alırdıq, 5-i saxlayırdıq, x-dən törəmə alırdıq, 5 olurdu. Yəni, bu x-in törəməsi 1-dir deyə. Burada da biz bunu saxlayırıq, çünki bu rəqəmdir. Bərabər də yazaq. 2 ln 3 qalır yerində. 3x-dir, x-in törəməsi 3 üstü x, ln 3-dür. Çıxılsın. Bunun törəməsi 3 qabağa gəlir, 6x kvadrat. Bu törəməsi 0-dır, getdi. Bərabərdir. Burada ln 3-lər gedər, 2 vurulsun 3 üstü x, çıxılsın 6x kvadrat. İndi deyir, f-ştirik 2-ni hesabla. F-ştirik 2-ni, yəni x-in yerinə 2 qoyuram. 2 vurulsun 3-ün kvadratı, çıxılsın 6 vurulsun 2-nin kvadratı. Bu 9-18 eləyər, bu da 4-24 eləyər. Deyilir mənfi 6. Yəni A variantı. 30'undan eynidir. 31. Fx bərabərdir x cosinus x. Fx bərabərdir x cosinus x funksiyasını x bərabərdir pi bölü 2 nöqtəsində törəməsinin qiymətini hesablayın. Yəni törəmə alıb yerinə qoyacağım. Fx-dən törəmə alıram. Burada hasil var. Baxın, hasil kimi törəmə alıram. X-in törəməsi cosinus x. Üstə gəl, x vurulsun cosinus x-in törəməsi. Belə yazın başında. X-in törəməsi 1-dir, cosinus x. Cosinus x-in törəməsi mənfidir. Bu x qalır yerində. Bunun yerini yazıram sinus x. Yerinə qoyuruq. Pi bölü 2 minus. Pi bölü 2 vurulsun. Sinus pi bölü 2. Kosinus 90'da 0'dır. Sinus 90'da 1'dir. Bu da verir mənfi pi bölü 2. Yəni D variantı. 32. Fx-də deyir ki, fx bərabərdir x sinus x. Bu da ondan da hasil kimi törəmə alırıq. Törəməsi, x-in törəməsi 1-dir sinus x. Üstə gəl, x vurulsun sinus x-in törəməsi cosinus x. Sonra da pi bölü 2-ni qoyuram. Sinus pi bölü 2 plus pi bölü 2 cosinus pi bölü 2. Sinus pi bölü 2-də 1-dir. Üstə gəl, cosinus pi bölü 2 də 90'da, yəni 0'dır. Bunu da 0'a vuranda gedər, 1 qalar. Burada cavab 7. Sonra bunun 33-də deyir. Deyir, y bərabərdir cosinus x kvadratın törəməsini tap.
Deməli, bunun törəməsi, baxın, birinci funksiyanın özünə baxalım. Yəni, kosinusa. Kosinusun törəməsi mənfi sinus x kvadrat vurulsun x kvadratın törəməsi. X kvadratın törəməsi 2x-dir. Bunu qabağa atdıq. Mənfi 2x sinus x kvadrat. Mənfi 2x sinus x kvadrat. Biz kosinusu yazdıq da, qardaşını yazdıq. Mənfi 2x sinus x kvadrat var burada variantı. Bir-birini oxşardı, görmək olmur. 34-dən oxşardı, 35-dən. 35-də kim istəyir? X plus 2-ni müxtəsər vurma düsturuna görə açar, sadələşdirər, sonra törəmə alar. Mən mürəkkəb funksiya kimi baxacağım. Fx bərabərdir 4-də 1 x-in kubu. Üstə gəl x kvadrat 8, x plus 2-nin kvadratı plus 28. Mənfi 2-ni hesabladır. Törəmə alaq birinci. Bunun törəməsi 3 gələr qabağa x kvadrat. Üstə gəl, 2 gələr qabağa 2x. Üstə bir vaid azaldırır. Burada da mürəkkəb funksiya kimi baxın. Yenə təkrar edirəm. Müxtəsirə görə açıb, 8-i vurub törəmə ala bilərsiniz. 2-ni gətirəm qabağa, elir 16. Funksiyanın özünün olduğu kimi yazıram. Üstə bir vaid azalır, 1-dir də bu 1 yazılmır. Təzədən x plus 2-nin törəməsi. Bu mənə 1 verir. Sadəcə başa düşəsiz deyə yazıram. 28. 28-in törəməsi daha doğrusu. Bu da bizdə 0 verəcək. Bu verər bizə 4-də 3 x kvadrat. Üstə gəl 2x. Bu bizə, bunun törəməsi 1-dir. 2-nin törəməsi 0-dir. Bu da getdi. Üstə gəl 16 x plus 2. 28-in törəməsi 0-dir. İndi f mənfi 2-ni qoyaq. X-in yerinə mənfi 2 qoyuram. Mənfi 2-nin kvadratı 4. Üstə gəl. Daha doğrusu 2-ni mənfi 2-yə vururam. Minus 4. Üstə gəl 16 vurulsun. Mənfi 2, üstə gəl 2. Bu 0 verər. Bunu vurdum, buna getdi. Bundan bu getdi. 3-dən 4-ə çıxıram. Mənfi 1. 35-də aldı. Mənfi 1, C variantı. 36 ondan eynidir. 37-də törəmə alıb 0-a bərabər edib tənliyə həll edəcəksiniz. Yəni bunun törəməsi 37-dir. Misalı yazmıram, buradan proma yazıram. Deməli, birinci jx-dir. Jx nə var burada? X-in kubu var. Olduğu kimi qoyuram. Üstə gəl, jx-in törəməsi mənfi 3x kvadrat. Törəmə aldım və 0-a bərabər edirəm. Deməli, mənfi x-in kubu minus 3x kvadrat bərabərdir 0. Mənfi x kvadratını çardıram. X bərabərdir 0-a, x bərabərdir mənfi 3-ə. Köklərin cəmi deyir mənfi 3 yəbəndi. Sonra bundan eynidir. Burada da hasilin törəməsi kimi baxırıq. 39. 39-u x vurulsun, y üstü x-dir. Hasil kimi baxırıq. Bir də bunu yada salaq. Y üstü x-in törəməsi elə y üstü x-dir. Y üstü x-dir. Amma olsa y üstü məsələn 2x. Təzədən nə yazırıq? Y üstü 2x-in özü necə var elə də yazırıq. Təzədən 2x-dən törəmə alırıq. Yəni, 2 y üstü 2 x-dir. Ya da bunun üstündəki funksiya bir az da böyük ola bilər. Yəni, böyük nə olur olsun, y üstü onu yazırıq. Məsələn, y üstü x kvadrat plus 2 x plus 5 deyə yazıq. Ondan törəmə alaq. Törəmə alaq. Birinci özün olduğu kimi yazırsan, necə var elə? İkinci, x kvadrat plus 2 x plus 5-dən törəmə alırsan. Bu da sənə nə verir? 2 x plus 2... Mötərzədə y üstü x kvadrat plus 2x plus 5. İndi bu bizdə sadədir. Baxın, bundan deyir, törəməsini deyir tap. Hansı kimi baxıram? X-in törəməsi y üstü x, üstə gəl x vurulsun y üstü x-in törəməsi. X-in törəməsi 1-dir, y üstü x. Deməli, bir dəqiqə, x-in törəməsi y üstü x, y üstü x-in törəməsi. Elə özü verir deyə yazmışam. X vurulsun y üstü x. Burada y üstü x-i çıxarda da bilərəm, 1 plus x qalar. Y üstü x-i çıxardı, 1 plus x qalıb 39-da B variantı. 40-da ondandır, 41-də. Baxın, bayaq dediyim kimi, özü, zaq verin yaxşı, fx bərabərdir, y üstü x kvadrat minus 1. Görəmə alaq. Birinci necə var olduğu kimi yazıram. İkinci, mürəkkəb funksiya kimi baxırıq. Üstünün törəməsi. Bunun törəməsi verəcək 2x. Bunun törəməsi verəcək 0. Getdi. Vurulsun y üstü x kvadrat minus 1.
Ve deyir ki, törəmə alınmasını bir qoy yerine hesablayaq. 2 vurulsun, 1'i ehtiyac yoxdur bura koymağa. 1'in kvadratı 1'dir, 1'dan 1'i çıxanda 0 verir. Y üstü 0 və yaxud istənilən ədədin 0-cı kuvveti bizə 1 verir. Bu da verir 2, C variantı. 42 ondandır. 43-də. Deyir ki, fx bu, jx də bu olarsa, törəmə alıb 0'dan böyük adi tənlik kimi əll eləmək də olar. 43. Deməli, 43-də fx bərabərdir x bölü 2, 2 minus 6x. Jx də bərabərdir 4x minus 5. Mən baxıram ki, bunu törəmə alıram, bundan böyük götürəcəm. Mən baxıram ki, bunu mötərizdən açsam daha yaxşı olar. Açsam, eləyər x çıxılsın, bununla bu ixtisar gedər, 3x kvadrat qalır. Fx sadələşdirək də, yəni. Bir de yoxlayayım. X, 3x kvadrat. İndi törəmə alıram. Fx'in törəməsi olacaq. 1 çıxılsın 6x. Jx'in törəməsi olacaq 4. Çünki bu 0'dır. Və deyir, fx'in törəməsi bundan böyükdür. Bu bundan böyükdür. 1 çıxılsın 6x böyükdür 4'dən. Mənfi 6x böyükdür. 1 çıxıram 3. Hər tərəfin mənfi 6'ya bölürəm. 6'ya böldüm 3'ə 2'də 1. Mənfi 2'də 1'dən kiçiklər. Mənfi sonsuzluq, mənfi 2'də 1, C variantı. C variantı. Sonra 44 dəyəli ondandır, oxşardır. 45. Ln kosinus 3x. Fx bərabərdir ln kosinus 3x. Bir də qiymət verib bizə. 2 bölü 9. 9'u koyup hesablayacak. Demeli fx'in törəməsi. Ln'in x'in törəməsi 1 bölü x'dir. Dedim ki burada ne olur olsun 1 bölünsün yazırsan. Törəmə aldım 1 bölünsün. Kosinus 3x yazırıq. Təzədən x'in törəməsi. Yəni kosinus 3x'in törəməsi. Baxın. Bu da mürəkkəb funksiyadır da. Sonra 1 bölünsün kosinus 3x. Kosinus 3x'in törəməsi mənfi sinus 3x və təzədən 3x'in törəməsi. Sessiyə gedirik bunu. Sinus 3x'i kosinus 3x'ə böləndə mənə tangens 3x verər və 3x'in törəməsi də 3 verər. Deməli, mənfi 3 tangens 3x aldım və pi böl 9'u qoyuram yerinə. Mənfi 3 vurulsun tangens 3 vurulsun pi böl 9. Mənfi 3. Bununla bunu aparıram. 183 böləndə 60 eləyir. Tangens 60'dadır. Kökdə 3'dür. Mənfi 3 kökdə 3. 45. Mənfi 3 kökdə 3 böləndə. 46'ya baxaq. 46'ın anlandır. 47'də. 47. Fx verib, x'in kubu plus 4x kvadrat minus 11x plus 4. Onun için deyir ki, törəməsi 0'dan kiçik olan bərabərsini ödəyən tam həllərin cəminidir. Mən birinci törəmə alıram. 3x kvadrat plus 8x minus 11'dir de bu. 11. Bunun törəməsi 0 verir. Törəmə aldım ve 0'dan kiçik götürürüm. Kvadrat tənlidir. Həll edib köklərini tapıram. Mən yarıya bölmən eləyəcəm. Yarısı 4, 16, üstə gəl 33, bu ilir 49, mənfi 4, üstə gəl 7, bölünsün 3, bu 1 verər. Bir də mənfi 4, minus 7, bölünsün 3, mənfi 11, bölünsün 3 verər. Yəni, mənfi 3'dan 3'də 2. Ədəd oxunda, mənfi 3'dan 3'də 2'ni yazırıq, 1'i yazırıq və müsbət, mənfi, müsbət. Müsbəti necə tapırıq? Birdən sağa ədəd qoyuruq. Bunun qiyməti müsbət verəcək. Bizdən kiçikləri istəyir bu aralıq. Bu aralığı ödəyən həllər mənfi 3, mənfi 2, mənfi 1, 0, 1 daxildir. Deməli, bunların cəmidir. Topladıq mənfi 5, mənfi 6. A bəndə. 48 bunun eynidir. 49'da kəsirin kimi törəmə də ala bilərsiniz və yaxud kəsiri parçalayıb da törəmə ala bilərsiniz. Yəni 1 bölü x minus 1 bölü x kvadrat kimi törəmə ala bilərsiniz.
Hala biz yazalım 49'u da. Fx beraberdi. X kvadrat minus x bölünsün x'in kubu. Deməli bundan törəmə ala. Burada yazaldı. Kəsin törəməsi necə idi? Birinci sürətin törəməsi. X kvadrat minus x'in törəməsi. Vurulsun məxrəz. Çıxılsın. Arada çıxma olur. Sürət vurulsun. Məxrəzin törəməsi. X kubun törəməsi. Bir dəfəli yaza bilərəm, balam. Sizə görə uzun-uzun yazıram. Hər dəfə də qaydaya uyğun hərəkət eləyəndə qayda daha yaxşı yadda qalır. Bunun törəməsi eləyər 2x. X-in törəməsi eləyər 1. Vurulsun. X-in kubu çıxılsın. Yerim olmayacaq desəm burada. Bunun bu olduğu kimi qalır. X kvadrat çıx. X 3x-in törəməsi 3x kvadrat eləyər. Bölünsün x üstü 6. Və deyir ki, bunun için f mənfi 1-i hesabla. Biraz sadeləşdirir, sonra hesablayarım. Bunu vuraq. 2x üstü 4. X-in kubu. Evet, ixtisar da eləmək olardı. Baxaq, görə oxşar olan var da burada. Var oxşar. 3x üstü 4. Üstə gəlsin 3x-in kubu. Və x üstü 6. Bununla bu oxşardır. Mənfi x üstü 4 qalır. Bununla da bu oxşardır. 2x'in kubu qalır. X üstü 6. İndi x kubunu çıxarsam 2 minus x qalar. Yerlərini dəyişdim. X üstü 6. 2 minus x, x üstü 6. Bununla bunu ixtisar eləyərəm. 2 minus x, x'in kubu qalar. İndi bizə 49'da nə deyir qoy yerinə? Mənfi 1. Deməli, F mənfi 1 bərabərdir. 2 üstə gəlsin 1. Mənfi 1'in kubu mənfi 1 verər. 3 bölünsün mənfi 1, mənfi 3. 9'da aldıq mənfi 3. D variantı. 50'nin eynidir. 53'də hasil kimi, 51'də hasil kimi törəmə alırım. Var burada. X kvadrat minus 3. Törəməsi. Birincinin törəməsi, 3x'in törəməsi 3, vurulsun kök altında 1 minus x kvadrat. Hasilin törəməsi 3'də gəlmə var. Sonra birinci vurulsun kök altı funksiyanın törəməsi. 1 bölünsün 2 kök altında 1 minus x kvadratı. Təzədən kökün altındakı ifadənin törəməsi. Sabit ədədin törəməsi də 0'dır. Deməli 3 kök altında 1 minus x kvadrat. Görək bunu necə sadələşdiririk. Burada ələri çıxma yazım. Məxrəzi də yazın. 1 minus x kvadrat 3x. Buna baxaq. Bunun törəməsi 0 verər. Mənfi x kvadratın törəməsi verər. Ona görə mənfi yazdım. Mənfi 2x. Mənfini atmışam. 2x'i yazıram. Burada ikilərim gedər. Qalar 3 kökü altında 1 minus x kvadrat çıxılsın. Bu gedib. Qalıb 3x kvadrat kökü altında 1 minus x kvadrat. Və burada deyir ki, bunun törəməsini tap. İndi bunu bir sadeləşdirməliyik biraz da. Orta məxrəcə gələk. 1 minus x kvadrat. Bunu buna vururuq da. Məxrəcim 1-dir. 3. Vuranda kökdən çıxacaq. 1 minus x kvadrat. Minus 3x kvadrat. Bu deyilir 3 çıxılsın. 3 çıxılsın 3x kvadrat. Çıxılsın 3x kvadrat var. Verər 6x kvadrat. 1 çıxılsın x kvadrat. Baxaq görəv varsa, yoxsa biraz da sadeləşdirməliyik. Var. Deyilir A variantı. 51 bundandır. 52 getdi. Qrafiklərdən hansı bütün ədəd oxumda törəməsi azalandı? Ümumiyyətlə, yəni qaydanı dedim. Fx törəmə 0-dan kiçiksə funksiya deməli azalandı. Baxın, bu artır. Bu artır. Bu azalır, artır. Bu artır, bu azalır. Y variantı. Sonra törəməsini deyir, qiymətini tap. Törəmə alacaq bundan 53-dən. Fx, cosinus 4, 3x, minus sinus 4, 3x. Bunu əslində biraz sadeləşdirib, sonra törəmə almaq olar. Yəni, a üstü 4, minus b üstü 4-ə nəzərən. Törəmə alır, yaxşı. Bu eləyər 4, cosinus 4 qabağa gəlir. Kub 3x. Və təzədən, baxın, bunun qüvvəti qabağa gəlir, üstü bir vaid azaldılır. Sonra funksiyanın özünə baxam. Cosinus 3x-in törəməsi. Cosinus 3x-in törəməsi. Çıxılsın. 4 sinus 3x. Üstün bir vaid azaldıram. 3.
Bir de vurulsun sinüs 3x'in töreması. 4 kosinüs 3x. Bunun töreması verir mənfi. Mənfi atım qabağa. Mənfi sinüs 3x. Ve vurulsun 3x'in töreması. Her defa deyirəm bir defeli yazım. Sonra deyirəm yox o yazım başa düşsünler. Sonra 4 sinus kub 3x bunun törəməsi sinusun törəməsi ilə kosinus 3x vurulsun 3x'in törəməsi. İndi 3x'in törəməsi 3 verər. 3'ü 4'ə vuraram mənfi 12 kosinus kub 3x sinus 3x minus bunun törəməsi 3 verir. Vurdum buna 12 verər. 12 sinus kub 3x kosinus 3x. Burada orta quruq mənfi 12. Hələsindən birini çıxarda bilərəm. Kosinus 3x, sinus 3x. İçəridə qalar kosinus kvadrat 3x minus, plus, baxın, mənfi təsir eləyir. Sinus kvadrat 3x. Bu mənə cəm 1 verər. Burada qalar, bunu da sinus 2 alfaya gətirə bilərəm də. Sinus 2 alfa, 2 sinus alfa, kosinus alfadır. Buradan 2-ni götürərəm. 6 vur 2, 2-ni verərəm buna. Burada kalır mənfi 6 sinus 6x. Ve deyir yerine pi böl 36'ını koy. Bunun yerine pi böl 36 koyuram. Mənfi 6 sinus 6 vurulsun pi böl 36. Bunu ixtisar edersem 6 kalır. Mənfi 6 sinus 180'de 6'ya bölündü 30 derece. Sinus 30'da 2'de 1'de. Mənfi 3. 53 aldıq, mənfi 3, abendi. 54, 53 ile eynidir, ama 54'ü biraz kısa yolla eləyəcəm. Fx bərabərdir, kosinus 4, 2x, sinus 4, 2x, x0 bərabərdir, pi bölünsün 24. Bu funksiyanın nöqtəsində törəməsinin qiymətini tap. Deməli, belə, törəmə alırıq bundan. Yox, törəmə almayaq. Birinci sadələşdə fx bərabərdir. Biz bilirik ki, a üstü 4 çıxılsın, b üstü 4 nəyə bərabərdir? A kvadrat çıx, b kvadrat. Bir də a kvadrat plus b kvadrat. Deməli, birinci bunu müxtəsəvvümün üsuluna görə yazaq. Kosinus kvadrat 2x minus sinus kvadrat 2x vurulsun. Kosinus kvadrat 2x plus sinus kvadrat 2x. Bu cəm mənə 1 verəcək. Bu mühtəcdə isə baxın, kosinus kvadrat alfa çıxılsın, sinus kvadrat alfa mənə verir kosinus 2 alfa. Alfanın da yerində 2x durur. Deməli verir kosinus 4. İndi törəmə alırıq. Törəmə alsaq, bu da bu yol daha yaxşıdır. 53-də yazdığımızdan da yaxşı yoldur. Burada törəmə alsam, kosinusun törəməsi mənfi sinus 4x vurulsun 4x'in törəməsi. 4-ü qabağa ataq, sinus 4x. Və indi pi böl 24'ü yerine koyaq. Mənfi 4 sinus pi böl 24. Bunu ixtisar eləm 6 qalır. 186 bölündə 30 eləyir. Sinus da 30'da 2'də 1. Bu da eləyir mənfi 2. Ne bəndə aldıq? 55'ə baxaq. 55'də kosinusdan törəmə alsanız mənfi sinus olacaq. Sonra təzədən bu mötəzənin törəməsini alsan 2 olur. Sonra yerinə qoysan 56 deyil onun tipindədir. Bir də 57-dən də eləyək. Deməli fx bərabərdir. X kvadrat plus x bölünsün kök altında x funksiyası üçün. Deməli törəmə alınması x-in yerinə 4-ü qoyub bir hesabla. F-strik 4 bərabərdir sual. Deməli bundan biz kəsrin törəməsi kimi alıq. X kvadratın törəməsi 2x. Yəni birincinin törəməsidir. Belə deyək, x-in törəməsi 1. Deməli, birincinin törəməsi vurulsun məxrəz, çıxılsın. Birinci vurulsun məxrəzin törəməsi. Kökdə x-in törəməsi 1 bölünsün 2 kök altında x-dir. Kök altında x-in kvadratı. İndi bunu sadeləşdirməkdənsə elə burada buramı yerinə qoyaq. 4-ü qoyum bura. 4-ü vururam 2, 8, 8 də 1, 9 eləyər. 4-ü bura qoysam bundan 2 çıxar, çıxılsın. 4-ün kvadratı 16 üstə 4, 20 eləyər. Vurulsun 1 bölünsün. Bu da 4-dən 2 çıxır 4-ə.
Burada da x çıxır buna, x deyil bizdə 4'dür. Və bunu hesablayırıq. Bunu bölünən 5 eləyir. 18. 18'dən çıxıram 5'i 4. Bu eləyir 13 bölünsün 4. Bu da eləyir 3'dan 4'də 1. 3'dan 4'də 1. Bu bizdə 57 idi. 3'dan 4'də 1. A variantı. 59 bu grafika baxaq. Hələ bunu üzərində göstərək. Deyir ki, şəkildə effekt funksiyasının grafiki verilir. Verilənlərdən hansı yanlışdır? Deməli, baxın. Effekt funksiyasının grafikidir. Burada artır. Deməli, törəməsi 0-dan böyükdür. Burada azalır. Törəmə 0-dan kiçikdir. Burada artır. Törəmə 0-dan böyükdür. Burada azalır. Azalır burada törəmə 0-dan kiçikdir. Burada da artır. Törəmə 0-dan böyükdür. Deməli, mənfi 4-ü axtarıq. Mənfi 4. Baxın, mənfi 4 buradadır da. Hansı xətt üzərində? Artan xətt üzərində. Törəmə burada artıb. Sonra, bu doğrudur. 2-ni baxaq. 2, baxın, qrafik aşağı düşür. Qrafiki bu nöqtədə kəsir. Hansı xətt üzərindədir? Törəməsi 0-dan kiçik olan halda. Burada isə törəməni 0-dan böyük verib. Deməli, səhv olan budur. Yanlış budur. Sonra, mənfi 3. Bizim cavabımız bu olacaq, amma biz bunları bir də araşdıraq. Mənfi 3-ü tapırıq burada. Mənfi 3-ü tapırıq, qrafiki burada kəsir. Burada törəmə görsünüz, artan üzərindədir və törəməsi 0-dan böyükdür, doğrudur. Mənfi 1. Mənfi 1 buradadır. Törəmə hara düşür, törəməsi azalan xətt üzrə düşür, doğrudur. 4.7. 4 ilə 5-in arasındadır. Baxın, düşür bura. Qrafikin hansı hissəsinə düşüb? Törəməsinin azalan hissəsinə. Deməli, doğrudur. İndi buna baxaq. Buna da istəyirsiniz. Baxaq ki, dəqiq başa düşəsiniz. Mənfi 1-i tapırıq. Mənfi 1-in buradadır. Hara düşüb? Törəməsi azalan hissəyə. Törəmə azalır burada. Burada isə artır. Deməli, yanlış olan budur. Sonra 2.5. 2.5 2-nin 3-ün arasındadır. Bura düşür. Baxın, artan hissəyə düşüb. Artıb, doğrudur. Mənfi 3. Mənfi 3-ə baxıram. Törəmə burada artıb. Baxın, törəmə artıb. 0-dan böyükdür. 0.8. 0.8 buradadır. Hara düşüb? Törəmə azalan. Yəni, törəməsi azalır. Doğrudur. Mənfi 4.7. 4.7 bax, bura düşür. Bunun da törəməsi azalan hissəsinə düşüb. Bu da doğrudur. İndi deyir ki, 61-də... Məncə bunu bilərsiniz, çünki bayaqdan sinus kosinusla bağlı törəmə alırdı. Bunun törəməsi 3-dür, bunun törəməsi mənfi, sinus 2x, təzədən 2x-lə törəmə alıb yerinə qoysun. Bu da onun kimidir. Bu asandır uşaqlar. Mürəkkəb funksiya kimi asın, ya da 3 ədədinin asılma qaydasını bilmirsinizsə, burada göstərim. Deyir ki, məsələn, A üstə gəl, B üstə gəl, C-nin kvadratı verib. Hər birinin ayrı-ayrı kvadratı. B kvadrat, C kvadrat. Sonra hər birini ayrı-ayrı iki misli, yəni 2AB, 2AC, AB, 2AC, 2BC. İstəsiniz o formada açıb törəmə alarsınız, ya da mürəkkəb kimi baxaq, 63, eləyim bunu yaxşı. Mürəkkəb kimi baxsam, belə eləyirəm, 2-ni qabağa atıram, üstün 1 vaid azaldıram. Yəni, 2-ni 1 çıxırın, 1 qalır da üstündə. Təzədən funksiyanın özünün törəməsi. X üstü 4, x kvadrat plus 1-dən törəmə alıram. 2x üstü 4 plus x kvadrat plus 1 verir. Bundan törəmə alsam 4x-in kubu plus 2x verər. Və deyir, 1 qoy hesablan. Bura 1 qoysam 3-dir, bura 1 qoysam 6-dir. 6, 6, 36. Sonra bununla eynidir. Kəsir kimi törəmə alırsınız. Sonra yerinə 0 qoyub həll edirsən. Yerinə 0 qoyursan, hesablayırsan. Bundan da kəsir kimi törəmə alırsan. Sonra burada hasil kimi baxıb törəmə alacaq. 67-ni də yazım. Fx bərabərdir. 2x kvadrat plus 3x plus 1 qoysunuz x. törəmə alam, hasil kimi alıram. Birincinin törəməsi 4x plus 3 vurulsun ikinci. Üçdə gəl. İkincinin törəməsi, kosinusun törəməsi mənfi sinus x
vurulsun. Birinci 2x kvadrat plus 3x plus 1. Burada deyir ki 0 koy hesabla. Bura 0 koysam 3 kalar. Koysunuz 0. Üstüne gel. Mənfi. Bunu çıxmayalım elə. Sinus 0. 0 üstüne gel. 0 üstüne gel. Sin 1. Sinus 0'da 0'da. Bunu vursam buna tamamıyla 0'a gelir. Koysun 0'da 1'dir. Bunun cevabı da 3 verecek. Sonra 68 ondandır. 69 hasil kimi törəmi alırsınız. Əvvəl biri qoy. Yox, əvvəl funksiyonun özünü qoyursam bunu da yaxşı eləyək. 69 fx bərabərdir 3x plus 4 kök altında x. Deməli birinci f1 qoy, sonra törəmi al. Əvvəl törəmi alaq, törəmi alaq. Deməli hasil kimi baxaq da. Bunun törəməsi, baxın bunun törəməsi 3 verir, bunun törəməsi 0 verir. 3 törəməsi vurulsun bu. 3 kök altında x. 3-də gəl. Deməli bundan törəmi aldım. İndi bu qalır yerində. Kök altında x-dən törəmi alıram. 1 bölsün 2 kök altında x. İndi birinci əvvəl f1-dir. Sonra f-1-dir. Deməli birinci burada qoyuram funksiyanın öz qiymətini. 1-i burada qoyuram 3 üstü 4 7 eləyir. Kökdən də 1 1 çıxır elə. Bu 7 verdi. Çıxılsan. İndi törəməsində qoyuram. Bura 1 qoysam 3 verər. Üstüne gel. Buraya 1 koysam 7 verir. Rulsun 2. Burada 1 koysam 1 verir. Bu da eləcək 7 çıxılsın. 3 çıxılsın. 7'ni 2'ye bölende 3 tam 10'da 5. Bu elə 4 çıxılsın. 3 tam 10'da 5. 0 tam 10'da 5. 3 tam 10'da 5. Mənfi. Mənfi. 4 çıxılsın. 0 tam 10'da 5. 70 ondan eynidir. 71'e baxaq. Fx bərabərdir. Fx bərabərdir. Dəqiq 70. 1 yazıram da. Y üstü 2x. Koysunuz 3x. Funksiyası üçün törəməsini al. Mən yenə hasil kimi törəmə baxacağım. Hasil kimi baxacağım buna. Birincinin törəməsi. Y üstü 2x'in özü qalır. Təzədən 2x'in törəmi alacağım. Vurulsun koysunuz 3x. Siz koy hissiyesi yazın. Y üstü 2x'in törəməsi. Vurulsun, koysunuz 3x. Üstü gəl. Y üstü 2x vurulsun, koysunuz 3x'in törəməsi. İndi Y üstü 2x'in törəməsi. Y üstü 2x vurulsun, 2x'in törəməsidir. Koysunuz 3x. İşte gelsin y üstü 2x, kosinus 3x'in törəməsi mənfi sinus 3x'dir. Yəni buradaki argument hələ ki toxunmuram. Sonra 3x'dən törəmə alıram. 2x'in törəməsi 2'dir, qabağa gəlir. 2 y üstü 2x, kosinus 3x. Bunun törəməsi 3'dir, verək qabağa, mənfin də verək qabağa. 3, x getdi, y üstü 2x, sinus 3x. Baxıram, burada y üstü 2x'i ortak vuruş kimi çıxarda bilərəm. Y üstü 2x, 2 kosinus 3x, minus 3, minus 3, sinus 3x. Və bizdən nə istəyir? 0. 0'ı qoy hesabla. Burada qoysam, baxın, burada 0'ı qoysam, 2 kosinus 0 verər. Burada 3 sinus 0 verir de 0 buna vuram. Sinus 0'da 0'dır. Kosinus 0'da 1'dir. Bu verir 2. 2 vurulsun. Bura 0'ı koysam y üstü 0. Y üstü 0 1'dir. Bunun cevabı verir 2. 71'i de yazdık. 72 ondan eynidir. Sonra 73 hasil kimi törəmi alarsınız. 74 hasil kimi törəmi alarsınız. 75 eləyək. 75-dir. 75 fx bərabərdir 3 kök altında x kvadrat plus 5 verib minus 10 bölünsün x verib f iştirik 2-nidir tap. Deməli törəmi alaq. Bu 3 qalır. Bu kök altı funksiyonun törəməsi 1 bölünsün 2 kök altında x kvadrat plus 5. Yəni kökün altında nə var olduğu kimi yazırıq.
Təzədən x kvadrat plus 5-in törəməsi çıxılsın. 1 bölü x-in törəməsi əzbər bilir. 1 bölü x-in x kvadratdır. Əgər bilmirsinizsə, bunu kəsir kimi törəmə alsınız, bunu alacaqsınız. Deməli, 10 bölü x-in törəməsi burada mənfi var. Plus 10 bölü x-in x kvadrat eləyir. İndi 2-ni qoyaq hesablayaq. Üçdürük 2 bərabərdir. 3, 2. 2-ni bura qoysan 4 eləyir. 4 üstə 5, 9, 9-dan 3 çıxar. 2-ni bura, bu deyil, bunun törəməsi 2x eləyir. Vurulsun, 2x yazıq. X-in də yerinə 2 yazıq. Üstə gəlsin, 10 bölünsün 4. Bundan bu gedər, bundan bu gedər. Burada 2 qalar. 2 üstə gəl. Bu 2, bu da 5. 2 tam 10 da 5. Yəni 4 tam 10 da 5. 75-i də yazdı. 76 ondan oxşardı. 77 hasır kimi törəmə alarsınız. Qiymətini x bərabərdə 2 olduqda. Yəni x-in yerinə 2 qoyursan. 78 hasır kimi törəmə alarsan. X-in yerinə 3 qoyursan. 79-a baxaq. Y bərabərdir y üstü x plus 1, 1 minus y üstü x funksiyasının törəməsinin x0 bərabərdir ln2 nöqtəsində qiymətini hesabla. Birinci bundan törəmə alay. Deməli, baxın, sürətin törəməsi vurulsun məxrəc. Çıxılsın. Deməli, sürətin törəməsi vurulsun məxrəz. Sonra sürət vurulsun məxrəzin törəməsi. Məxrəzin də kvadratı. Sonra, indi baxırıq. Y üstü x-in törəməsi ilə y üstü x-dir. Birin törəməsi sıfırdır. Vurulsun, bir minus y üstü x qalır. Çıxılsan, bu y üstü x plus 1-i yazın. Burada birin törəməsi sıfırdır. Bu, mənfi y üstü x-dir. Mənfi y üstü x-in törəməsi elə yenə mənfi y üstü x-dir. Bu, mənfi verim qabağa y üstü x. 1 minus y üstü x-in kvadratı. İndi açar bunu. Y üstü x çıxılsın. Y üstü 2x, y üstü 2x plus y üstü x. Bunlar gedər. 1 minus y üstü x'in kvadratı qalar 2 y üstü x 1 minus y üstü x'in kvadratı. Və bizə deyir ki, törəmə alandan sonra ln 2-ni qoy yerinə. 2 y üstü ln 2. Baxın, x'in yerinə qoydum. 1 çıxılsın y üstü ln 2-nin kvadratı. Biz loqaritmi funksiyanın xassələrindən bilirik ki, baxın, A üstündə loqaritmi A əsasında B, bunlar gedir, B qalır. Eyni zamanda Y üstü ln, məsələn, deyək ki, 5-dir. Məsələn, burada Y var axı, Y-lər gedir, 5 qalır. Deməli, burada Y var. Bunlar getdi, qaldı 2 vur 2. 1 çıxılsın, burada 2 var. Burada Y-lər gedir, 1 çıxılsın, 2 kvadratı qalır. Bu deyilir, 4 bölünsün, mənfi 1-in kvadratı 1-dir, bu da verər 4. Deməli, 73-də 4 aldı. 73-dür bu, yox, 79-dür bu. Bu da səliqəsiz yazıram ki, gəldi, 79-u yazıq, 80 də onlandı. 80 də ondan da elə bir ki, kəsir kimi törəmə alırıq. 81-ə baxaq. A-nın hansı qiymətində 81. A-nın hansı qiymətində fx bərabərdir 3 ln x plus 1 tam 10-da 5. Bunu yazım indi göstərəcəm. Bir belə bir şey verib. A-nın hansı qiymətində fx bərabərdir, bu olarsa törəməsinin qrafiki x oxundan yuxarıda yerləşir. X oxundan yuxarıda yerləşir. Demək, kvadratik funksiyadır. X oxundan yuxarıda yerləşməsi üçün belə deyilir, deyək ki, belə keçir. Məsələn, burada absis oxunu kəsməməsi üçün, yəni kökü olmaması üçün D0-dan kiçik olmalıdır. Bilir ki, D0-dan kiçik olmalıdır, kökü yoxdur. Kökü yoxsa absis oxunu da kəsmir də.
Deməli törəmə alıram. Deməli 3A. A ədəddir. Linux-in törəməsi 1/x. 3-də gəlsin. Bunu vururam buna. 3x. Görünür mü? 3x minus 12. Və törəməsini aldım. İndi biraz da bərabər eləm 0-a. Sonra hər tərəfi x-a vuray. 3A. 3-də gəl. 3x kvadrat minus 12x. Bərabərdir 0-a. Kvadrat təlini standart şəkildə yazaq. 12x plus 3a bərabərdir 0-a. İndi D-ni tapaq. D-ni tapaq. B kvadrat 144 çıxılsın. 4ac. 9 vur 4 36 eləyir də. 36-a. Kiçikdir. Anı da yazıram 0-dan. Çünki dedik ki, D 0-dan kiçik götürməliyəm. Mənfi 36a. Kiçikdir mənfi 14, 144-dən. A da böyükdür. Hər tərəfi mənfi bölündə işarət dəyişir 4-dən. A böyükdür 4-dən. Burada deyir ki, A-nın hansı ən kiçik tam qiymətində? 4-dən böyüklər. Ən kiçik hansıdır? 5. Keçirik 82-yə. 82-yə baxaq. Burada deyir ki, A-nın hansı qiymətində funksiyanın sinus kvadrat x funksiyası törəməsini pi böl 8 kökdür 2. Deməli, törəmə alandan sonra x-in yerinə pi böl 8 qoyub kökdür 2-yə bərabər eləyəcəm. A-nın hansı qiymətində funksiyası üçün bərabər kökdür 2 olar. Deməli, bundan törəmə alay. A dədir də biz. Ayı toxunmuruq. Sinus kvadrat x-in törəməsi. Mürəkkəb funksiyadır. 2 gəlir qabağa. Sinus x. Deməli, 2 oldu sinus x. Təzədən sinus x-in törəməsi kosinus x. Törəməni aldıq. Bunu bir az sadələşdirək. Yəni, bunu yığa bilərəm də. A sinus 2x eləyər. İndi törəməni alandan sonra yerinə qoyuruq. A vurulsun, sinus 2 vurulsun, pi böl 8. Yerinə qoyandan sonra kökdə 2-yə bərabər eləyirəm. A vurulsun. Bu eləyir pi bölünsün 4. Sinus pi böl 4, yəni 45-də kökdə 2 böl 2-dir. Bu da bərabərdir kökdə 2. Bunlar gedir. A bərabərdir 2-yə alırıq. 83-ü, bəlkə burada baxa görə şifayı qarandaşına yazaq. Deməli, bundan bunlar hamısı törəmədir. Bundan törəmə alasan 5 qabaq gələr, x üstü 4 qalar. Buna gedər A. Sonra bundan törəmə alsan, birinci sinusun törəmə alıram da, kosinus 5x. Vurulsun 5x-in törəməsi, yəni 5 kosinus 5x və gedər. Bundan törəmə alsan, bunu burada yazaq, baxın, 3 qat da elə bir, x, x kvadrat. Deməli, birinci özü törəmə alıram da bununla. Bu yazım. Birinci özü təzədən x kvadratın törəməsi. X kvadratın törəməsi nə verir? 2x, y üstü x kvadrat. 2x, y üstü x kvadrat. Bu da verir D variantı. Bu da onunla oxşardır. Buna baxaq. 85-də. Tangis 4x-in törəməsi. Tangis x-in törəməsi 1 bölünsün kosinus kvadrat x-dir. 4x-dirsə, bura 4x yazıram və təzədən 4x-in törəməsi. Bu da mənə nə verir? 4 bölünsün. Deməli, bir dəqiqə, 4 bölünsün kvadrat müsbətlə. Budur. Görmək olur. Hamısı bir-birinə oxşardır. Sinus 4x-in törəməsi. Sinus 4x-in törəməsi kosinus 4x-dir. Sinusun özündən törəmə alacağım. Vurulsun 4x-in törəməsi. Bu da verər mənə 4 kosinus 4x. 4 kosinus 4x bu verir A variantı. Sonra kotangisin törəməsi. Kotangis x-in törəməsi. Mənfi 1 bölünsün sinus kvadrat x-dir. Argumentim 4x-sə bura 4x-sə bura 4x yazıram. Və bir də 4x-dən törəmə alıram. Buna nə verəcəm mənə? 4 mənfi ilə sinusla. Mənfi 4 sinus kvadrat 4x, bu deyilir Y variantı. Bu da onunla oxşardı. Güzel növbəti çalışmaya.
Bir A'nın hansı qiymətində fx bərabərdir 2x minus 1'in kubu plus 7x funksiyasının törəməsinin qiyməti 31'e bərabərdir. Deməli, törəmə alaram. Bunun törəməsi mürəkkəb funksiya kimi baxıramdır. 3, 2x minus 1'in kvadratı, yəni 3 qabağa gəlir, üstü 1 vaid azaldırır. Bir də vurulsun 2x minus 1'dən törəmə alıram. Üstə gəlsin 7x'in törəməsi 7'dir. Və deyir 31'e bərabər eləyirəm. 31'e bərabər elədik. Bunun törəməsi 2'dir. Bunun törəməsi 0'dir. 2'ni verək buna 6 eləsin. 2x minus 1'in kvadratı bərabərdir. 31'dən də 7 çıxıram. 24. Nəyər tərəfə 6'ya bölək 4 eləyər. 2x minus 1 bərabərdir 2. 2x minus 1 bərabərdir mənfi 2. Plus minus 2 də. 2x bərabərdir 3'ə. X də bərabərdir 1 tam 10'da 5. 2x bərabərdir mənfi 1, x də bərabərdir mənfi 0 tam 10.5. Bizə müsbət deyirsə, 1 tam 10.5-i götürürük. Bununla eynidir. Sonra fx-dir, ln a minus 2x-dir. Minus 4x kvadrat plus 3ax minus 4 funksiyası üçün f-strik 4-də 1 bərabərdir 11 verib və a parametrin qiymətini tap. Törəmə alıq bundan. Biz buna x kimi baxırıq da. Elin x'in törəməsi nədir? 1 bölünsün. Bunu necə var elə yazıram. A minus 2x təzədən bunun törəməsi. A minus 2x'in törəməsi. Minus. Bunun törəməsi verir 8x. Bunun törəməsi verir. A bizdə parametrdir. Ədəddir. Biz ona toxunmuruq. 3a. Sabit ədədin törəməsi də 0'dır. Törəmə alandan sonra 4-də 1 qoyacaq. Bunu da törəməsini alaq sonra. Deməli, bu da bərabərdir. Baxın, bu bizdə elə bir ki, parametrdir, ədəddir. Məsələn, bunun yerində rəqəm olmalıdır. Məsələn, deyək ki, necə ki, 4x-in törəməsinə 4 demirsən, bu da a-2x-in törəməsi a-2-dir. A-2-dir. Burada da qalır a-2x minus 8x plus a. 3a. Daha doğrusu, burada bu gedər. Qalar 1 bölünsün. X minus 8x plus 3a. İndi deyir, törəmə alandan sonra bunu hesabla. 4-də 1-dir də burada. 4-də 1-i qoyuruq yerinə. 4-də 1 bərabərdir. 1-i 4-də 1-ə böləndə tərsi 4 verər. Çıxılsın 8 vurulsun 4-də 1 plus 3a. Bərabərdir deyir 11-ə. Burada verib 11-ə bərabər elə deyir. 4 çıxılsın 2. Bunu xıbardım. Plus 3A bərabərdir 11-ə. 3A bərabərdir 11. Bundan çıxıram bunu 2. A bərabər 9. 9-u 3-ə bölsəm 3 verər. A-nın 3 qiymətində. Bu da bir dəqiqə baxıq. Yox, bu ondan eynidir. Buna baxaq. Fx. Fx bərabərdir A. Sinus 4x plus B. Qoysunuz 2x funksiyası üçün bir törəməni verib 7 pi bölünsün 12 bərabərdir 4. Bir də törəməni verib 3 pi bölünsün 4 bərabərdir 2. Öyrənən A və B əmsalları üçün A bölünsün B nisbətini tapın. Deməli, törəmə alıq bundan. A əmsaldır da ədəddir, bu qalır. Sinusun törəməsi. Qoysunuz 4x. Vurulsun 4x-in törəməsi. Yəni 4 verir. Buraya yazıq 4. Üstə gəl. Hələ üstə gəli saxlayıb. Çünki burada mənfi var. Deməli, B-ni yazıq. Qoysunuz 2x-in törəməsi. Mənfi sinus 2x. Mənfini atdıq qabağa. Burada müsbət idi. Mənfi oldu. Bir də 2x-in törəməsi 2 verir. Törəməni aldıq. Bir dəfə 7 pi böl 12-ni qoyub 4-ə bərabər eləyəcəm. Bir dəfə də bunu qoyub 2-ə bərabər eləyəcəm. Deməli, 7 pi bölünsün 12 bərabərdir 4-ə. Qoysunuz 7 pi bölünsün 12 vurulsun 4 var. Çıxılsın 2B. 2B sinus 2 vurulsun 7 pi bölünsün 12.
Bərabərdir 4-ə. Var mı öteziyə salam? Qarışıq görünür. 4-ə. Bununla bunu aparıram. 3 qalır. Qoysunuz. 183-ə böləndə 60. 60-ı da buna vuranda 420 eləyir. 420 dərəcə. Minus 2B. Sinus. Bununla bunu apardım 6 ilə 180-i 6-ya böləndə 30, bu da eləyir 210 dərəcə. Bu da eləyir 4-ə bərabər. İndi bunu çevirmə tutumundan istifadə eləməliyəm. 360 üstəgəl 60 yazaram. 2B sinus 180 üstəgəl 30 yazaram. Bu da eləyir 4. 360-da dəyişmir. Kosinus ilə özü qalır. Kosinus 60. 420 hansı rübdədir? Baxın. Baxın. Buradan bura gəlir. Buradan bura gəlir. Bu 360. 360-ın üstünə 60 gəlsin. Birinci rübə. Birinci rübdə müsbətdir. Bu müsbət qaldı. Çıxılsın 2B. 180-da sinus dəyişmir. Sinus 30 yazıram. Bu 210 deməkdir. 210, 90, 180, 210 gəlib düşür 3-cü rübə. 3-cü rübdə sinus mənfidir. Baxın, buna baxıram. Mənfidir. Toplama olacaq. Bərabərdir 4-ə. İndi yerinə qoyaq, hesablayaq. Yəni, bunu, daha doğrusu, bunun qiymətdən hesablayaq. 4-ə. Kosinus 60-da 2-də 1. Üstə gəlsin 2-B. Sinus 30-da 2-də 1. Bərabərdir 4-ə. Bunları elə belə deyirdi. 2-ləri aparaq buradan. 2 az üstə gəlinsin. 2 az üstə gəlinsin. B bərabərdir 4-ə. 2 az üstə gəlinsin. B bərabərdir 4-ə. Tənliyin birini bunu aldım. İkinci tənliyi yazmaq üçün bizim törəməni yazın bura. Törəmə nə idi bizdə? Sadələşdi də. İndi deməli bir dəfə bunu qoyduq törəmə alandan sonra. İndi də 3 bir bölünsün 4 qoyuruq. 3 bir bölünsün 4 bərabərdir. 4-ə qoysunuz. Budur da bizimki, baxın, burada baxıram. Qoysunuz, 4 vurulsun, 3 bir bölünsün, 4. Çıxılsın 2B, sinus 2 vurulsun, 3 bir bölünsün, 4. Deməli, bir dəqiqə yoxlayayım, düzdür. Bu da bərabərdir, 2 yazmalıyam buna. Bunu qoyaq kənara. İndi bunu hesablayaq. 3 bir bölünsün, 4 bərabərdir. Bu 4-üm gedər 4-ə. Bu eləyir 180. 180-ı 3-ə vursam 540 eləyər. Baxaq görə 540 hara düşür. Baxın 90, 180, 270 vurandım 360. 360-da 90 gələndə 450. 450 üstə 90 gələndə 540. Baxın mənfidir. Bu verəcək mənfi. Yəni mənfi 1-də. Çıxılsın 2B. Bununla bunu aparam 2 qalır. Bu elə 90. 90-dan da 270. Sinus 270-də də. Baxın, bu sinus xəttidir də. Sinus xəttidir bu. Sinus 270-də mənfi 1-də. Bu da mənfi 1-də. Plus 2B. Bərabərdir 2-yə. Burada da 2-yə ixtisar eləyək. Mənfi 2A plus B bərabərdir 1-ə. Tənliyin də biri bizdə 2A plus B bərabərdir 4-də. Tənliyin biri budur. İkinci tənliyin budur. Tənliklər sistemini həll eləyək. Bunu tərəf-tərəfə toplasam bu gedər. 2B bərabərdir 5-ə. B bərabərdir 2,5-ə. Bizdə görə nə istəyir? Deməli, biz sinus axırdan bunu yazdıq da. A bölünsün, B nisbətini istəyir. Deməli, ikisini də taxmalıyam da. B-ni taxmışam. Burada qoyum. 2,5-ə 2 vursam 5 verər. B, 4. B-ni də alaram. 5-dən 4-ə çıxıram. Mənfi 1. B yazıram. Yenə B-nin yerinə qoyuram. 2,5-ə 2A. Üstə gəlsin. 2,5-ə bərabərdir 4-ə. 2A bərabərdir 4-dən 2,5-ə çıxanda 1,5 verir. A bərabərdir 15 bölünsün 20 yazın. 5-ə 3, 5-ə 4, 4-də 3. Deməli, bizdə bunu yazdıq da biz.
Bunun nömrəsi burada görünmür deyə. Mən misala baxım. A sinus 4x, B kosinus 2x. Hə, bunu yazmışıq. A bölünsün B nisbəti. A-nı almışıq 4-də 3 bölünsün B-nin qiyməti. 2,5, 2-də 5 deməkdir. 2-də 5. 4-də 3 vurulsun 5-də 2. Bununla bu gedir 2 qalar. 10-də 3, yəni 0,10-də 3. Çox maraqlı misal idi. İndi bizdə bunu yazdıq. Baxın, bunu yazdıq. Bu da ona oxşar. Axırıncı bir misalımız qalıb. Ona da baxaq. Fx bərabərdir 5 cosinus kvadrat 3x minus 2 plus kx minus 19. Funksiyanın törəməsinin ən böyük qiyməti 22 bərabərdir. Deməli, k-nın hansı qiymətindədir? Deməli, birinci bu funksiyadan törəməsinindir. Fx bərabərdir. 2 gəlir qabağa 10 cosinus 3x minus 2 qalır yerində. Təzədən cosinus mürəkkəb funksiya olduğuna görə cosinus 3x minus 2-nin törəməsi plus kx-nin törəməsi k verər. 19-un törəməsi də 0 verər. Sonra bu bərabərdir. Cosinus 3x minus 2 cosinusun törəməsi mənfi sinus 3x minus 2 verər. Bir də vurulsun 3x minus 2-nin törəməsi üstə gəlinsin k. Bu mürəkkəb funksiya olduğuna görə buradan da buna xam 3x-in törəməsi 3 verir, 2-nin törəməsi 0 verir. Bu 3-ü gətirək qabağa, verək buna 30, mənfini də verək qabağa. Cosinus 3x minus 2 sinus 3x minus 2 plus k. İndi baxın, bunu yığa bilərik. Buradan 2-ni verək. Mənfi 15. Qalır 2 cosinus alfa, sinus alfa. O da verir sinus 2 alfa. Alfanın da qiyməti 3x minus 2-dir. Üstə gəlinsin k. Deyir, funksiyanın k-nın hansı qiymətində? Funksiyanın törəməsinin ən böyük qiyməti 22-dir. Sinus 6x minus 4 plus k. Yəni 22-yə bərabərdir. Baxın. Biz burada bilirik ki, məsələn, trigonometrik funksiyalarda, məsələn, 3 cosinus, deyək ki, 2x minus 4-dür, məsələn. Buna ən böyük, ən kiçik qiymətini taxmaq üçün neynirdik? 1 verirdik, bir dəfə də mənfi 1 verirdik. 1 verib hesablayırdın, 3-dən 4-ə çıxanda mənfi 1 verər, mənfi 1-i qoyanda mənfi 7-i alırdıq. Yəni, belə deyək də, deməli, ən böyük qiyməti olması üçün mən buna, baxam, Bir şey də yada salım sizə. Funksiyalarda hansı qaydamız var? A sıfırdan böyük olanda ən kiçik qiymət axtarılır. A sıfırdan kiçik olanda ən böyükü axtarılır. Deməli, mənim bu ifadəm, baxın, bu yəni sıfırdan kiçik olub, bunu müsbətə çevirməlidir ki, mən ən böyük qiyməti alsın. Yəni, bunun yerinə mənfi 1 qoyuram, üstə gəlsin k, bərabərdir 22. K da bərabərdir 22, bu müsbət 15, bu 7 verər. Deməli, ən böyük qiyməti K bərabərdir 7 dalıb. Bəs ən kiçin desəkdir, ən kiçik qiyməti desəkdir əgər, biz nə inirdik? Fx mənfi 15 sinus 6x minus 4 plus K. Baxın. Burada nə inirdik? A sıfırdan dedi ki, ən kiçin istəyəndə nə olmalıdır? Sıfırdan böyük olmalıdır. Yəni, bunun sıfırdan böyük qiyməti qoyuruq da 1 qoyuruq. 1 qoyunda mənfi 15 üstə gəlsin K bərabərdir 22, K bərabərdir 37-də. Deməli, ən kiçiyi 37-də alır, ən böyüğünü isə 7-də alır. Yəni, bu şərtləri yaddan çıxartmayın. Bugünlük bu qədər. Bunun davamı İnşallah gələcək. Qulaq asdığınıza görə təşəkkür edirəm. Hörmət əlaməti olaraq abunə olmağı unutmayın. Sağ olun, sizə uğurlar.